Salam değerli müşterilerimiz, Binə qəsəbəsində elə bir mərkəzdə kontakt holdan sola dönürsən, düz bu evin yanına. Vayni qaradok deyirlər, bax, mərkəzdə 6 sotun içində şəxsi tikilmiş, bax, mansarıdır. Evin mansarının böyüklüyünə bax, 10 metrəli mansarının böyüklüyünə qədər, bax, belə bir şeydir. Əşyaların da 90% qalacaq. Görüncə, baxal əşyalar, elə bir mərmər deyə bu. Değerli müşterilerimiz, Binənin mərkəzində şəxsi özü üçün ev istəyənlər var ha. Bax, onlar üçün. Bu ikinci mərtəbədə mansardır. Mansarda bana koridoru, hamam tuvaleti, 2 dənə də 60 dənə də otağı, bax, hamam tualetinə bax. Hamısı bax, qoz kimi vəziyyətdə. Balaca, limon lazımdır ya. Asviş eləmək lazımdır, asviş. Bax, bu ikinci otağı, üçüncü otağı. Mansarda 3 dənə otaq var. Pillekan da işte, pillekan bir sözünü bilmət. 6 sotun içində, həyətində bir dənə qoz kimi villa tikə bilərsən ha. Yəni 3 sot yarında, 3 sotda. Bax, qoxunası. Bir dənə, bax, yuxarıda nə proyekt var, aşağıda da toçini. Bax, o da. Hamam tuvalet də. Birinci mərtəbənin zalı. Bax, görürsən, hər şeydə var. Pərdəsiz zalı, hər şeydə hazır ev dəyərli müştərilərimiz. Bax, oturub burada baba, dolabı da giyinə bilərsən. O belə bir şərait olsun, böyle bir şey. Bu da evin həyəti dəyərli müştərilərimiz. Yenə də deyirəm, tam 6 sotladır. Evin dalında da yer var, qabağında da yer var. Bax, burada belə süt verir. Bax, üzü qabağa. Ya üzü bu tərəfə, o tərəfə istəyirsən, şəxsi tikilmiş evdə dəyərli müştərilərimiz. Qazı, suyu, işığı, interneti, hər şeyi də var, hər şeyi də var. Bugünkü gündə, məsələn, torpağının qiymətinə verir də bu evi. Burada torpağın sotu heç yoxdursa bir 20 min var. 6 sot torpaq 120 min. 40-50 minə bu boyda evi tikə bilərsən, 200-250 kvadratlıq ev. Qiymət 160 min manatdır. Real alacaq, yenə də indirim olacaq.